Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyevanın tapşırığına əsasən, Zəfər Muzeyinin məzmununun hazırlanması və bununla bağlı işçi qrupunun yaradılması Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinə həvalə edilib. Bunu reallı açıqlamasında Mədəniyyət Nazirliyi Muzey İşi və Mədəni Sərvətlərə Nəzarət Şöbəsinin müdiri səlahiyyətlərini icra edən Nərgiz Abdullayeva deyib. Nərgiz Abdullayeva həmçinin Zəfər Muzeyi ilə bağlı görülən son işlər barədə məlumat verib. Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban xanımın Əliyevanın tapşırığına əsasən Zəfər Muzeyinin konsepsiyasının hazırlanması Mədəniyyət Nazirliyinə tapşırılmışdır. Biz bu istiqamətdə artıq bir sıra işlər görmüşük. Bunların sırasında ilk növbədə demək istərdim ki, bu məsələ ilə bağlı tədbirlər planı hazırlanmışdır, Nazirlər Kabinetinə təqdim olunmuşdur. Eyni zamanda bu işə cəlb olunacaq dövlət orqanlarının siyahısı Nazirlər Kabinetinə göndərilmişdir və bu həmin məsələlərin nümayəndələri artıq bu işə cəlb olunmuşdur. Bildirmək istərdim ki, Nazirliyin daxili işçi qrupu da təsdiqlənmişdir və qeyd edilən daxili işçi qrupa tək Nazirliyin əməkdaşları deyil, ümumiyyətlə Azərbaycanda məşhur olan tarixçilər, ekspertlər, elm adamları, aparıcı muzeylərin direktorları, məşhur fotoqraflar və digər insanlar cəlb edilmişdir. Artıq biz ayın 11-də ilkin görüş keçirmişdik. Nərgiz Abdullayeva Zəfər Muzeyi fondunu təşkil edəcək eksponatlardan da danışıb. Muzeydə nümayiş olunacaq materiallar, eksponatlar, arxiv sənədlər və digər materialların toplanılması işinə başlanılıbdır və bununla da bağlı Mədəniyyət Nazirliyi tərəfindən 11-dən çox müəssisəyə müraciətlər ünvanlanıbdır. Və bu müraciətlər əsasında bu materialların toplanılması nəzərdə tutulur. Qeyd edək ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev 3 dekabr 2020-ci il tarixdə Vətən Müharibəsi Memorial Kompleksi və Zəfər Muzeyinin yaradılması haqqında sərəncam imzalayıb. Materialların toplanılmasında tək müəssisələrə deyil, ümumiyyətlə ictimaiyyətə müraciət olunacaqdır. İndi hazırda bunun üzərində bu istiqamətdə iş aparılır və yaxın günlərdə bu müraciət bizim rəsmi internet səhifəmizdə insanlara təqdim olunacaqdır. Biz çox istərdik ki, hər bir insan bu Zəfər Muzeyinin təşkilində öz tövhəsini verə bilsin, kimin materialları varsa, həm Qarabağa aid, həm şəhidlərimizlə bağlı şəxsi əşyalardır, materiallardır, foto şəkillərdir. Bunların toplanması üçün bizə yardım etsinlər və materialları təqdim etsinlər.